Sel suları Qusarın Ləzə kəndində fəsadlar törədib. Qusarçay üzərində körpü uçub, nəticədə sakinlərin əkin və örüş sahələrinə gedən yolu bağlanıb. Əks istiqamətdə qalan avtomobillər yaşayış məntəqəsinə qayıda bilmirlər. Körpü tamamilə dağıldığından yerində yenisinin tikilməsi planlaşdırılır. Ancaq bunun üçün çayda suyun səviyyəsinin aşağı düşməsini gözləmək lazım gəlir. Qeyd edək ki, Ləzə kəndi Azərbaycanda ən yüksək ərazidə yerləşən yaşayış məntəqələrindən biri hesab olunur.